yumurta hüceyrəsinin uşaqlıqdan kənar implantasiyası zamanı ektopik hamiləlik baş tutur. Bu hamiləliklərin 1-2%-ni təşkil edir. Ektopik hamiləlik adətən uşaqlıq borusunda baş verir, lakin nadir də olsa yumurtalıqda, qarın boşluğunda, uşaqlıq boynunda, kesər kəsiyin sonrası çapıqda da baş tuta bilər. Eləcə də ektopik hamiləliyin digər növü vardır, bu da getrotopik hamiləlikdir. Bu zaman eyni anda həm uşaqlıq boşluğunda, həm də uşaqlıqdan kənar hamiləlik baş tutmuş olur. Ektopik hamiləlik üçün hansı risk faktorları vardır? Bunun üçün anamnezdə keçirilmiş cərrahi əməliyyatdan sonra qarın boşluğunda əmələ gəlmiş yapışıqlıqlar, keçirilmiş çanağın iltihabı xəstəlikləri, anamnezdə ektopik hamiləliyin olması, ana yaşının 35-dən yuxarı olması, kontrasepsiya üsullarından istifadə fonunda baş tutmuş hamiləlik, yardımcı reproduktiv texnologiyalar fonunda baş tutmuş hamiləlik, anatomik qüsurlar və siqaret istifadəsi risk faktorlarına aiddir. Qadınlar hansı klinik əlamətləri yaşaya bilir? Normal hamiləlikdə yaşanan klinik əlamətlər yaşana bilər, ondan da əlavə olaraq qarın aşağı hissəsində kəskin şiddətli ağrılar və vaginal qanaxma müşahidə oluna bilər. Eləcə də ürək bulanma və baş gicəllənmə ilə yanaşı bayılma hallarına da rast gəlinə bilər. Diaqnozu necə qoyuruq? Diaqnoz əsasən ultrasəs müayinəsi vasitəsilə və yaxud da ki, BTHCG hormonunun dinamikada səviyyəsinin ölçülməsi vasitəsilə qoyulur. BTHCG hormonunun səviyyəsi normal inkişaf edən uşaqlıq daxili hamiləlik zamanı ilk 6 həftə ərzində hər 48 saatdan bir ikilənir. Əgər 48 saat sonra bu ikilənmə 66%-dən daha azdırsa, bu zaman biz normal inkişaf edən uşaqlıq daxili hamiləlik ehtimalımız azalır və bu ya inkişafdan qalmış uşaqlıq daxili hamiləlik ola bilər və yaxud da ektopik hamiləlikdən şübhələnə bilərik. Normalda ultrasəs müayinəsi zamanı transvaginal olaraq BTHCG səviyyəsinin 1000-2000 arası olduqda, transabdominal olaraq isə BTHCG səviyyəsi 5000-6000 olduqda biz artıq hamiləliyi ultrasəs vasitəsi ilə görməliyik. Əgər bu dəyərlərdə hamiləlik görülmürsə, yenə də ektopik hamiləlikdən şübhələnməliyik. Əgər diaqnozumuz düzgün qoyularsa və vaxtında həkimə müraciət edilərsə, ektopik hamiləlik medikamentoz olaraq, yəni dərman vasitəsi ilə müalicə oluna bilər və bu müalicə üsulu 90% hallarda effektivdir. Lakin gecikmiş hallarda isə cərrahi müalicəyə üst tutmalıyıq. Onu da bildirmək istəyirəm ki, ektopik hamiləlik ana həyatı üçün çox riskli bir durumdur və ana ölümləri səbəbi arasında 9% təşkil edir. Buna görə də əgər şübhəli simptomlarınız varsa, mütləq vaxtında həkimə müraciət edin.